К вечеру уже коровы домой идут. Добрый вечер, гости моего канала, подписчики моего канала. Благодарю, кто заходит, смотрит мой канал. Десятый май 2024. Опять ошиблась. 2025 год, суббота, 10 май, вечер. У нас уже 7 часов, 8 час, но еще светло. До октября так будет. Где-то часиков 2 ночи, немножко темнее, чуть-чуть. У нас целое лето, до октября, белые ночи. Будьте храним Богом, народом мира, заходящий в мой канал, ставящий лайк с этим красивым пальцем. Благодарю, спасибо говорю. Будьте храним Богом, живите долго-долго с вашей семьей, с вашими родными. Аминь. Բարի իրիկուն, երկրագունդ աշխարհի մոլորակի ժողովուրդներ, ազգեր, մարդկություն, շնչավորություններ, բնություն, մայիսի 10-ը 2025 թիվն է, շաբաթ օր է, բոլորիդ խաղաղ ուրախ իրիկուն եմ ցանկանում, առողջություն եմ ցանկանում, օգտակարություն եմ ցանկանում, ձեր գործերը հաջող լինի, հաջողություն եմ ցանկանում, ամին։ Բաժանորդագրվեցեք տատիկի ալիքը, այս գեղեցիկ դերմատով սխմեցեք լայքի կոճակը, բաժանորդագրվեցեք ալիքից, ամին, շնորհակալություն եմ մաղթում, ցանկանում բոլոր իմ ալիքը մտնող, իմ օրագրերին նայողներին, Աստված ձեզ երկար կյանք տա։ Սևդա տատիկը արդեն 80 տարեկան է, 24 մայիսին 80 տարեկան եմ դառնում, 1941 թվի, 1945 թվի 80-րդ հաղթանակի օրից 2 շաբաթ եմ փոքր։ Հաղթանակն էլ 80 տարեկան, ես էլ եմ 80 տարեկան։ Խաղաղություն սիրեցեք, ժողովուրդ, մարդիկ, հայրենիք, բարեկամներ, ծանոթներ, անծանոթներ, բարեկամություն սիրեցեք, հարևանություն սիրեցեք, մեկ-մեկի ձեռք մեկնեցեք, դժմանություն մի արեք, անհասկացողներին հասկացրեք, որ հողնել է Աստծուն պատկանում, մեր կյանքը մեր շնչնել է Աստծուն պատկանում, ամեն բանի Տերը Աստվածն է, ամեն մի մարդ հույր է այս երկարագնդում, պատերազմ ստեղծողների, պատերազմանող մարդասպաններին, բոլոր մարդկանց կյանքը խորտակողներին Աստված պատժելու է։ Նրանց փրկություն չունեն, չեն հասկանում։ Իրանց այս երկրագնդի, այս հողի կյանքի վերջի օրը, վերջի ժամը, րոպեն շատ տանջվելու են, չեն կարողանալու շունչ տան։ Աստված նրանց այնպես է չարչարելու հələ այս երկրագնդում, հետո որ շունչը Աստված առնի, Աստծու իմացած տեղում
դրող կե թե ինչ է մարդիկ են տենց ասում միայն Աստված գիտի ինչ անունն է կյանքը առած մարդուն որ ուղարկում է միայն Աստված գիտի բոլոր ժողովուրդների շնչավորությունների բնության ստեղծագործության կյանքի գաղտնիքը բանալին կողպեքը Աստծո ձեռին է հասկացեք այ մարդիկ այ ժողովուրդներ ես երեխա փոքր ժամանակից միայն Աստծուն եմ հավատում բամբասանք չեմ սիրում դավաճանություն չեմ սիրում դավաճաններին չեմ հարգում ազգություն անող քաֆիրներին չեմ սիրում սատանային ծառայողներին չեմ սիրում ոչ մեկի չեմ հավատում միջև Ղարաբաղի այն Հայաստանի Ադրբեջանի հակառակորդությունը սկսվելը մի քիչ մի թիվ մարդկանց մի թիվ հավատում էի բայց 5 դավաճանների ձեռքով լեզվով բամբասող ստախոս 5 դավաճանների խոսքերից ես հայրենիքը լքել եմ դերասանությունս լքել եմ կարիերաս լքել եմ գործերս լքել եմ ինձ փրկել է գեներալ Լեբեդը Ալեքսանդր Լեբեդը Աստված ողորմի նրան եղբոր նմար էր ինձ մահից փրկել է Աղդամից Ադրբեջանի Աղդամից որտեղ որ թատրոնում աշխատում էի անունով դերասանու էի ժողովուրդը ինձ սիրում էր հարևանները ինձ սիրում էին թատրոնից բացի ուրիշ գործեր ունեի պետությունը ինձ ուրիշ գործեր էր տվել աշխատանք սիրող եմ բայց դավաճանների շարից հետո քաֆիր ազգություն անողներից հետո հայրենիքը լքեցի որտեղ որ մեծացել եմ գրագետություն եմ կրթություն եմ ստացել երկար տարիներ բեմում աշխատել եմ երգել եմ խաղել եմ դրա համար եմ ասում որ դավաճաններից հեռու մնացեք ձեր երեսին ծիծաղող ձեր թիկունքին խոսողներից փախլիներից հեռու մնացեք Փառք լինի հզոր Աստծուն, Կադիր Աստծուն, Մալիք Աստծուն, ամին 4 լեզվով խոսում եմ ես մաքուր գրագետ գրում եմ Աղդամում թարգմանիչ էի բոլոր պետական գործողություններում Աստված պատժեց նրանց, ով որ 5 հոգին պատժեցին, ամեն բան կորցրեցին, բայց Հայր Աստվածը ինձ ամեն ինչ տվել է նորից Ռուսաստանում, ամեն ինչ տվել է։ Այստեղ ենք կինոյով քաշվել, իմ որդիս, իմ տղաս էլ, ես էլ 2 կինոյում ենք քաշվել, գրուպա Ռիսկը, մի հատ հայաստանցի, մի եղբայրի հետ ծանոթացա, Սամվել անունով, շատ լավ մարդ էր, նրան էլ հյուրասիրեցի, եկավ մեզ հետ էպիզոդում կինո քաշվեց, նրան էլ քաշեցին գրուպա Ռիսկում։ Հետո ուսնուշի պասաժիրում քաշվել ենք, ես էլ իմ որդին էլ էպիզոդներում։ Մի տատիկի նման, ես էլի եմ կրկնում,
Երեխա ժամանակից իմ սիրտը շատ մաքուր է, բամբասան չեմ սիրում, զզվում եմ բամբասող մարդկանցից, զզվում եմ դավաճաններից, ազգությունանող չափիրներից, բոլոր ազգերը, ամեն մի մարդ, ամեն մի շնչավոր, ամեն մի ծաղիկ Աստված է ստեղծել, բոլորի սերն էլ Աստված է։ Աստված հարցնելու է ձեզ, այ մարդիկ, խելքի եկեք, չափիրություն, ազգություն մի արեք։ Շաբաթ օրը բոլորիդ իրիկուն եմ խաղաղ, ուրախ, ձեր ընտանիքի շրջապատում խաղաղ իրիկուն եմ մաղթում։ Աստված պահի պաշտպանի բոլորից, ամին, բաժանորդագրվեցեք տատիկի ալիքը, ձեր լայքով օգնեցեք իմ ալիքին։ Շնորհակալություն եմ ցանկանում, ուղարկում բոլորիդ, ամեն մի մարդու, ով որ մտնում է իմ ալիքը, նայում է օրագրերից։ Հիշատակի նման օրագրեր եմ գրում, որ Աստված է գիտում, երբ է իմ կյանքս ուրիշ տեղ ուղարկելու, որ ինձնից հիշատակ մնա ինձ սիրող ծանոթներին, բարեկամներին, ինձ հարգողներին, իմ ընտանիքին, իմ թորնիկին, բոլորին։ Գարնան վերջի ամիսն է, մայիսը իմ ամիսն է, իմ ծննդյան ամիսն է։ Հաղթանակը վերջացել է, 2 շաբաթ հետո ես եմ ծնվել։ Akşamınız xeyir. Şənbə gününüz xeyir. Gününüz xeyir. Dünya xalqları, dünya insanları, yeryüzündə Allah'ın yaradıb göndərdiyi, yaşatdığı bütün canlılar, insanlar, təbiət, çiçəklər, ağaclar, canlılar, quşlar, heyvanlar, həşəratlar, bütün insanlıq, bütün canlılar, Allah hamınızı qorusun, hamınızı. Başınızın üstündə sürlü səma olsun. Evinizdə bərəkət olsun, cibinizdə, əlinizdə bərəkət olsun. Allah Taala vicdanınızı kirlənməyə qoymasın. Vicdanınızı, dilinizi, sözünüzü, ürəyinizi, fikirlərinizi təmiz saxlayın, ey insanlar. Axırıncı bu yer üzündə yaşayışın axırıncı günü ha bax ki Allah Taala yazıb təyin eləyib. Dünyanızı dəyişəndə hamıya demirəm. Ümumiyyətlə bu elə sözü hamıya da olar. Şamil eləyirəm. Təmiz ürəkli insan, təmiz ürəkli canlı Allah Taala incitmir onu. Hər şeydən qurtarır, xilas eləyir. Dünyasını da dəyişdirəndə əziyyət vermir. Rahatca vaxtı gələndə, Allah'ın yazdığı rəqəm gələndə, gün gələndə, il gələndə asanlıqla Allah Taala insanın canını alır, aparır. Özü bilir hara göndərir. Yenidən yaradırmı, nəsə başqa bir canlı yaradırmı, nəysə Allah bilir. Dünyanın, insanlığın, bütün canlıların, təbiətin, çiçəklərin, ağacların, həşəratların, insanlığın ümumiyyətlə yer üzündə yaşayışın, yaradıcılığının sirri, açarları, qıfılı Allah'ın əlindədir. Ey insanlar, başa düşün. Təkrar hərdən deyirəm. Gündəliklər yazıram, məndən xatirə qalsın. Kanalımın da adını qoymuşam. Gündəliklərim, nənənin gündəlikləri. Məndən sonra Allah'ın mənə bu yer üzündə verdiyi ömrün axırına qədər bacardığımı xatirə kimi yazıram. Məndən sonra da dünyamı Allah Taala dəyişdirib hara göndərəcəksə özü bilir. Allah'tan başqa bilən yoxdur. Məndən xatirə qalsın dostlarıma, mənim xatirimi istəyən, mənə hörmət eləmiş olanlara, mənim yaşımda olan ağdamlara, məni tanıyanlara, yada salanlara, işçi yoldaşlarımdan qalanlara, duş çörək kəsdiklərim, hamı mənə baxanda kanalıma daxil olsalar, cavanlar, yəqin ki sözlərim hardasa təsir eləyəcək, doğru yol seçəcəklər.
Məni Allah böyüdüb, Allah tərbiyə verib. Mən ata-ana yanında 5 il, cəmsi 5 il, 55-ci ildən 60-cı ilə qədər yaşamışam. Çünki 5 yaşına qədər uşaq evində olmuşam. Ondan sonra rəhmətli anam məni qaçırdı. O da kişi kimi kadın idi, xasiyyəti də çox tünd kadın idi, kişi xasiyyəti var idi. Əlindən də hər şey gəlirdi, hər şey. Mexanizator olub, mexanizator. Nəqliyyat injineri olub, atam da o da. Allah ikisinə də rəhmət eləsin, sizin də ölənlərinizə rəhmət eləsin. Məkanları cənnət olsun, günahlarını bağışlasın. Bu yer üzündə günahsız insan yoxdur. Mənim də günahım var ki, hərdən hirslənirəm, bir kobud söz deyirəm, söyüş yox, kobud söz deyirəm, qancıq deyirəm, əclaf vicdansız deyirəm. Əclaf deyirəm, vicdansız deyirəm, hirslənirəm deyirəm. Onun özü də günahdır da. Amma mən mələkə deyiləm ki, mömin deyiləm ki, bu yer üzündəki insanlığın içində, qonşuluqda da, ailədə də, dostluqda da, işdə də elə olur ki, nəysə bir xoşa gəlməyən bir şey olur, görürsən, hirslənirsən. O da günahdır. O da günahdır. Deməyim odur ki, bax 5 nəfər satqın uğrundan kariyerimi vətəndə qoymuşam. Allah mənə torpaq vermişdi. Allah Sadıq Mursayevə rəhmət eləsin. Ağdamın Qarqar çayının sahilində Qarahacı qəbirstanlığıyla Çaxır zavodunun paralel Qarqarın o tayında Ağdamdan gedəndə sol sahilində Şeylinin nar bağının altında gözəl bağım var idi, 47 ağacım var idi. Ağdamın pitomnikindən mənə hədiyyə vermişlər 47 cürbəcür ərik. 7 dənə əriyim var idi, cürbəcür uzun burun ərik, şəftalı, gavalı, alçılar, bütün nar, hər şey var idi. Bir dənə qara tut, ağ tut tapa bilmədim. Pitomnikdə də yox idi. Qara tut əkdim. Bir vedra şəftalı yığıb əskəriyə gətirmişdim oğlum üçün. 85-ci ildə vermişdilər o bağı. O qədər torpaq sevənəm ki, oğlumla bağı saldıq, kəpərlədik. Birinci o körpüdən ki, sanatoriya var idi orada Qarqarın qırağında. Körpünün yanında. O körpüdən keçəndə Qarqarın üstündən Əskərənə yaxın körpü var idi də o sanatoriyaya keçmək üçün. Qarahacınla üzbəüz keçirdik. Sola dönürdük. Birinci bağ mənim idi. Ayparada işlədiyim üçün bütün tib işçilərinə oradan bağ vermişlər. Torpaq vermişlər. Birinci məhlə mənim idi. 8 sotuq torpaq vermişlər. O saat hələ cəmaat, həkimlər heç nə eləməmişdi. Mən o saat kariyer qasım mənə kubik göndərdi. Rusiyadan mənə taxta ev göndərdilər. Əvvəl o torpaqları bizə Uzundərədə vermişdilər. Körpüyə yaxın, o Marsakersə gedən təpənin üstündə Yevlax Ağdam yolunun yaxınında, düz körpünün yanı idi. Demə oradan qaz keçirmiş. O qaza görə sonradan yoxlayıblar ki, qaz keçir. Amma orada Sadıq Murtuzayev bir də Mərzeli professor. Rəhmətliyin adı yadından çıxsa, Allah rəhmət eləsin. İkisi də görüblər ki, mən orada kimsə işləyir o təpədə. Gəldilər, gördülər ki, hələ cəmaat mənim Rafiniski ev qoyulmuşdu. 2 otaqlı. 2 otaq deyəndə kuxnası, balkonu, bir də bir otaq var idi. Bağ evləri idi də. Seyfəddin idi, Mərzili professor, Azərbaycanın professoru. Gözəl insanlar idi. Sadıq müəllimlə gördüm bir maşın yaxınlaşır. Qaraolçon var idi, İslam əmi. Ət yeməzdən.
Dedi ki Sevda xanım bir maşın yaxınlaşır bura. Gəldilər, düşdülər. Dedilər ki halal olsun sənə. Sadıq müəllimdən o professor dedi ki kızım ne istəyirsən? Sənin üçün nə qaraq burada? Dedim Sadıq müəllim su lazımdır, su yoxdur. Maşınla su getirirəm. Hələ cəmaət dedi ki sənin orada kartoşkan çıxıb bağın var. Heyf o günlərə. Dedim ki bura kömək eləyin bir su çəkdirin. Bütün cəmaatı, həkimlər nətər sulayacaq, çətindir də maşınla sisterinə gətirir. Hə. Getdik, bunlar gedəndən sonra 1-3-4 gün keçdi. Hələ qastrola getmirdi, hələ Ağdamda idi teatrımız. Noyabr ayı idi, səhv eləmirəmsə. Oktyabr, noyabr idi, hə. Nəysə, 85-ci il idi özü. 3-4 gün keçdi, yenə gəldik məhəlləmizə, Uzundəriyə, bağımıza. İslam əmi dedi ki, kızım, bir o tərəfə bax, o xəndək keçirdi də, çay kimi. Körpünün altıydı, uzun gedirdi o Uzundəriyə. Dedi ki, bir o tərəfə bax, orada da Göyçəpənin üzümlüyü var idi, Pitomnikin üzümlüyü var idi o tərəfdə. O tərəfdə bizim o həkimlərə vermişlər, bax, o tərəfdə də üzüm bağları idi. Dedim, nəyə baxım, bağdır da. Dedi ki, yox, əməlli bax, gör. Sonra dedi, indi mən gedərəm o tərəfə, sən mənə bax. Ağsaqqal kişi idi. Düşdü, getdi dərədən çıxdı o tərəfə, o taya, dərənin o tərəfinə, üzüm bağının yanına. Qışqırdı, dedi ki, indi mənə bax. Orada gördüm ki, bir truba knopkanı bastı. Fontan vurdu su. 3 günün içində Sadıq Murtazayev mənlə görüşəndən sonra Allah rəhmət eləsin, torpağın cənnət olsun. Elə gözəl insan idi ki o. Oradan mənim üçün artizan çəkdirdi. Bax, indi də o artizan durur. İnanmırsınızsa, əgər kanalıma baxsanız, Ağdamlılar, Göyçəpəlilər, indi Ağdama gedib gəlirsiniz də, İlham Əliyev xilas elədi hər şeyi. Ora geçsəniz, o Uzundərenin yanındakı, orada işarələr var da ki, orada bağ olub, o təpənin düz körpünün böyrü idi. Körpüdən bəlkə bir 15-20 metre. Hə, su gəldi. Zəng elədim, təşəkkür elədim. Sevindik. O su gəldi, oradan artıq asan idi də. Yəqin ki, şlanklarla, nəysə bir şeylə suyu məhəllələrə gətirəcəkdilər. Deməyim odur ki, bax, insanlar satqınlardan uzaq durun. Şərbazlardan uzaq durun, millət kafirlikdən uzaq durun. Millətçilik eləməyin. Hər bir insanın sahibi Allahdır. Dillər başqa-başqadır. Bax, görürsünüz, 4 dil bilirəm. 4 dil, təmiz danışıram, təmiz danışıram. 4 dildə yazıram, pozuram. Öz doğma dilimdə, az dilimdə mahnılar yazıram. Musiqilərim var. Niyaməddin xanəndə Niyaməddinin özü də musiqi bəstələyir. Musayevin mənim kumirimdir, qardaş kimi onu görmürəm. Televizorda baxıram, ATV-də baxıram, Zavrun Günaydınında baxıram. Hərdən. Niyaməddin Musayev mənim qardaşım kimidir. Çünki onun birinci mahnısını şəhərdə burada zümzümə eləyirdim. Onu zümzümə eləyirdim 95-ci ildə burada Rusiyada. Onu oxudum, qapıda durmuşdum. Dincəlirdim, elə-belə zümzümə elədim. Fikrimə, qəlbimə gəldi ki, hiss eləyənəm, uzaq görənəm həm də. Bəzi şeylərim var Allah tərəfindən. Nəysə, mənə fikrimdə deyildi ki, sən də musiqi bəstələyə bilərsən də, müğənnisən, xanəndəsən.
Sənət adamısan, səndə də var. Götür. O söz musiqide beynime girdi. Sözler de. Baktım yanımda bir şey yok idi. Karton kağızı, karton kırığı idi biləmirəmsə. Neyse yerden götürdüm. Tez o beynime gelen sözleri de yazdım. Musiqini de şeylədim o saat. Kanalımda koymuşam, zümzüm eləmişəm. Heyf ki çalgı aletleri yoktu. Nivətəndən benim kanalıma baxan olsa, ey vətən xanəndələri, elə musiqilərim var ki, xit musiqilərim var ki, özüm də oxuyuram. İnanmağım gəlmir ki, bunu mən yazmışam. Allah sənə ömür versin. Niyaməddin Musayev. Görmədiyim, tanış olmadığım qardaşım. Elə belə vətəndən tanıyıram ki, hə, sən müğənnisən, bizi kimi sənət yoldaşsan, amma neysə, deməyim odur ki, musiqilərim var, 25-23'e yaxın. Yüngül variləri də var, amma bir 7-8 mahnı var ki, xit mahnıdır. Elə gözəl mahnılarım var ki, Nasfəri oxuya bilər, Məçənət Əsadova oxuya bilər, Gülnara oxuya bilər. Yasemənin altındayam, adamlar gəlir, keçir, yadigar çəkirəm. Yasemənin ili də məni məst eləyir. Ne sözlerim, bak 4 dil temiz danışıram, Türk dilində, Türkçədə konuşuram. Türkçədə İstanbul şəhəri hakkında bir müziğim var, bir şarkı yazmışam. Görmediğim, gezmediğim, çok sevdiğim İstanbul'u. Gezmediğim, çok sevdiğim İstanbul'u. Sokakların çilçıraqlı, gündüzlerin musavirli İstanbul'um. İstanbul'um, İstanbul'um, ay sehirli, çilçıraqlı İstanbul'um. İbo kimi tatlı sesi, büyütmüşsən kucağında. Müezzez ver soyu, büyükler musiğinde. Bazı sözler yadımda tutur. Çünkü adamlar da gezi gelir. O demeyim odur ki musiqilərimdə bu mahnı yazmağımın səbəbkarı Niyaməddin Musayevə teşekkür edirəm. Onun mahnısına. Əzizlərim, demeyim odur ki 4 dildə təmiz danışıram. Konum başkadır, konum başkadır. Tamam. Demeyim odur ki insanlar, kalbinizi kirletmeyin, fikirlerinizi kirletmeyin. Çocuklarınızı, uşaqlarınızı temiz niyetle büyüdün. Milletçiliği eləmeyin. Çünkü onların tarihini Allah yazıp, hiç kim bilmir ki kim harda yaşayacak, dünyasını harda Allah'ın eline verecek. Neyse, şənbə gününüz mübarək olsun, akşamınız xeyirli uğurlu olsun. Çay süfrəsinin arkasında olasınız. Kanalıma daxil olun, Sevdən Ənənin kanalına bu parmaqla like basın. Pul xərcləmirsiniz, maşına minmək lazım deyil. İstirahət edirsiniz, telefonla baxırsınızsa YouTube'a, adamlara, kanallara baxırsınız. Dizilere bakırsınız, kinolara bakırsınız, filmlere bakırsınız. Hərdən o şəxsi insanların da kanallarına bakırsınız. Mənim də kanalıma daxil olun, Sevdən Ənənin. Bu parmaqla like basın, teşekkür edirəm. Uzun ömür arzuluyuram. Allah amanında olun. Allah üstünüzdə yar olsun, korusun sizi, ailenizi, uşaqlarınızı, vətənimi korusun. Məni sevənləri korusun. Amin. Şehirlidəki bağımı korusun. Amin. Hardasa YouTube'dan bir Ağdamlı oğlan çəkmişdi, Qarqar çayı. Oradan ağaclarımdan iz qalıb. Ermənilər yəqin Ağdama gələndə, Ağdama hücum eləyəndə, yəqin tanklarla keçiblər, nə qarıbırsa mərduma zarar. Neyse. Allah korusun sizi. Amin. Good evening, people's world. Good evening.
world. Good evening, my friends, woman. Good evening, my friends, men. Good evening, my family. Good evening, people's world. Welcome, please, my channel. Thank you, thank you, thank you. Thank you, God. Thank you, God. Thank you, God. Amen, amen, amen. Sana şükür olsun Kadir Allah, Malik Allah, Büyük Allah. Her şey için sana şükürler olsun. Amin. Великий, очень небесный Бог. За все слава, спасибо тебе. Амин. Хзор Асфат, Кадир Асфат, Малик Асфат. Амин. Инчамар, Паркника, Шнарака, ученика. За амин. За все, за все, за все. Слава, спасибо тебе. Amin. Gezegen dünyanın sahibi, Büyük Allah, Kadir Allah, Malik Allah. Her şey için sana teşekkür ediyorum. Amin. Thank you, God. Thank you, God. Thank you, God. Amin. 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 10 мая 2025 год, суббота. Жду на моем канале. Заходите. Благодарю. Spasibo говорю. Şnura kavuşunum çankanım. Teşekkür ederim kanalıma dahil olanlara. Thank you, thank you, thank you. My friends, woman, my friends, men. Welcome please my channel. Grandmother Sevda. Bye bye. Bak Yasemen ağaçları, alma ağaçlarımızın çiçekleri artık yoktur. Yasemen de az kalıp bir həftəyə, 5-6 günə tumurcuqları əmələ gələcək, toxumlar. O qonşuda, o deyil, o tərəfdə qonşunun da Yaseməni var bizimki kimi. Ağ Yasemen də var ha. Ağ Yasemen də var. Bu bağ evinin xatirinə şəhərdəki evimizə gedə bilmirəm. Orada 3-cü mərtəbədədir oğlumun evi. Artıq yuxarı çıxa bilmirəm. Neysə gözləyirəm, kanalımda gözləyirəm. Təşəkkür edirəm hamınıza, hamınıza, hamınıza. Amin, amin, amin. Bak. Adam mest olur. Aylı gece serin külək göçəmən, her tərəfim ətir saçan Yasemen. Aylı gece serin külək göçəmən, her tərəfdə ətir saçan Yasemen. Amma məni heyrətlərə qərq edən, ancaq məni heyrətlərə qərq edən, nə çəməndir, nə çiçəkdir, nə yasamən, nə çiçəklər. Sən, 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 ay gülüm, sən, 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 yar, sən, sən. Bu mənim repertuarımdandır. Bu mahnını Zeynəb oxuyub, mən oxumuşam Azərbaycanda. Dərələr də, Şövkət xanım oxuyub, mən oxumuşam. Azərbaycan radyosunda var, arxivlərdə var, yəqin ki, saxlayırlar. Təşəkkür edirəm, gözləyirəm. Sizi gözləyirəm. Güneş artıq qərbə gedir, bax. Bu da mənim Yasemənim. Я после бани забыла сказать. Hamamdan sonra çıxmışam küçəyə. Küçədə darvazamızın yanında oturmuşam. Bağnikum, Luğanal, Çatodur, Semeyka.